Allah var Mədinəni peyğəmbər üçün hicrət üçün hazırlayırdı. Baxın, heç bir dava dalaşı olmadan İslamı qəbul edir kim Mədinə əhli. Və bir qruplar gəlirlər Mədinədən. Düşünün. Və eşidilir ki, peyğəmbər məsciddədir. Gəlim otururlar, danışırlar. Qureyşlik bunları görür. Peyğəmbərimiz otururlar. Peyğəmbərimiz onlara sadəcə mücərrəd Quran oxuyur və qəbul eləyirlər. Ola gedəndən sonra Qureyş gəlir, deyir ki, siz deyir Öz yurdunuzdan gəldiniz. Buna iman mı gətirdiniz? Sizin qaldığınız din daha gözəldir. Deyil ki, salamun aleykum. Allah salam olsun. Biz sizinlə mübahisə etməliyik. Məddən əhli biraz Məddən əhlin özəlliyi başqadır. Yəni Məddənə gələn peyğəmbərlərimizin də onlar üçün duası var və Həccə gedənlərdən soruş Məddiniyə gedənlər də Məddənə çox sevirlər. Mədnə tamamilə həm əhalisi, həm yaşayışı ilə çox fərqlidir. Mədnə o qədər sevilirlər ki, mədnəni tərk etmək mümkün deyil insana. Həqiqətən də nədir, ağır gəlir.